Ağdam şəhərinin vaxtilə minalı olan ərazisində bugün kütləvi şəkildə ağaclar əkilib. Ağac əkmə aksiyası işğaldan azad olunduqdan sonra Ağdamın yenidən dirçəldilməsi, bu rayona yeni həyatın verilməsi məqsədi daşıyır. Heydər Əliyev ilinə həsr olunan aksiya Ağdam Sənaye Parkının yaxınlığındakı ərazidə keçirilib. Dövlət Turizm Agentliyi və Ağdam könüllülərinin iştirakı ilə ərazidə 500 iynə yarpaqlı ağac əkilib. İnanırıq ki, Ağdam Azərbaycanın ən gözəl, ən yaşıl şəhərlərindən biri olacaqdır və biz burada hələ ki planlaşdırılan işlərin addım-addım görülməsinə başlamışıq və Ağdamda təkcə yaşıllaşdırma yox, burada həm biomüxtəlifliyin bərpası, həm də digər işlərin görülməsinə biz birlikdə iştirak edəcəyik.